Hər vaxtınız xeyir, Instagram və YouTube kanalı izləyicilərimiz. Masazır qəsəbəsində Cantəpə deyilən ərazidə 142 nömrəli marşrutun düz yolunda, yəni bu istiqamətdən birbaşa marşrut şəhərə gedir, avtovazal metrosuna gedir. Yəni gözəl, keyfiyyətli, keyfiyyətlə tikilmiş 2 mərtəbə, 5 otaq həyətli çıxıb satışa. Ağaclar da var, bar verən ağaclardır. Qeydə də bar verən ağaclarımız var. Ev yerdən 7-8 daş kürsülüdür. Ümumi 2 sotdadır. Bir balaca da artığı var. Sənədlərimiz çıxarışdır. Qanunu notarial qaydada alqı-satqı olacaq. Təmirdən sonra da yaşayış olunur. Çox gözəl tikilmiş bir evdir. Marşrut da birbaşa qapıdan keçir. Qiyməti də videonun sonunda olacaq. Axtarışı izləməyinizi tövsiyə edirəm. Maraqlı evdir. Endirim də mümkün olacaq. Həyətidir, bu hissəsində maşın rahat şəkildə girəcək. O hissəsində tərəvəz əkilib, yəni kələm əkilib. Giriş qapı hissəsidir. Çox gözəl bir evdir. Və burada da bar verən ağacdır. Və evin digər tərəfinə keçməyə də imkan var. Ev çox düşünülmüş şəkildə tikilib, çox keyfiyyətli şəkildə inşa olunub. Elə bir zirzəmisi var, gördüyünüz kimi su çəni də var, ehtiyat su çənidir. Evin bu tərəfinə keçməyə imkan da var. Evin yanı da tam təmirlidir. Həyət də gözəldir. 2 sot olsa da hər şey öz yerindədir, səliqə səhmandadır. Evdə 5 otaqdır. Qalxırıq kürsüdən yuxarı. Və daxil oluruq evin içində. İlk olaraq evin içində birinci mərtəbədəyik. Dəhlizə görürük. Tam təmirdir. Gözəl təmirləndi. Təmirdən sonra yaşayış olmayıb. Bu hissədə bizdə qonaq otağıdır. Mətbəximizdir. Bir yataq otağımız var. Və sonunda sizə sanitar qovşağını göstərəcəm. İlk olaraq istəyirəm qonaq otağını göstərim. Qonaq otağının qapısı bu formadadır, yəni qapısız qoyulubdur. Yəni rahat şəkildə girib çıxmaq olur. 3 pəncərə iləndir. Evin bütün otaqların kombi xətti çəkilir. Döşəməsi də laminadır. Divar kağızlarda, keyfiyyət kağızlarda. Pəncərlər birbaşa öz səhifinə baxır və o gördüyünüz marşrutdur. Birbaşa avtovazaldan gəlir. Bu qonaq otağımızdır bizim, birinci baxdığımız. Və keçirəm qonaq otağına üzbəyüz olan böyük bir mətbəximiz var. Mətbəxi göstərəcəm sizlərə. Geniş, böyük bir mətbəxdir. 5 otaq ev üçün çox əla bir ölçüdə olan bir mətbəxdir. Tam təmirlənir. Qazı var, suyu var, işığı var, mərkəzi kanalizasiyası var. Tam şəraitli bir həyət evidir. Üzbəyüzdə bizdə birinci mərtəbədə çox əlverişli olan yataq otağıdır. Belə bir yataq otağıdır. Orta ölçülüdür. 2 mərtəbəli evlərdə, 3 mərtəbəli evlərdə birinci mərtəbədə yataq otağının olması çox əlverişlidir. Bu isə də ikinci mərtəbəyə qalxan pləkəndir. Bir qədər sonra ikinci mərtəbəni göstərəcəm sizə otaqları. Burada kombini yeridir. Bu da birinci mərtəbəyə aid olan sanitar qovşağıdır. Bir geniş sanitar qovşağıdır, yəni bir xırdı ölçüdədir, böyük ölçüdədir, sanitar qovşağıdır və qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbə qalxmışıq, pləkənləri çox gözəl yığılıb, çox gözəl inşa olunub, nələ çıxıb düşmək çox rahatdır. İkinci mərtəbənin dəhlizidir, başda açıq qapı olan yer eyvanıdır, yəni balkonudur, 3 yataq otağımız var. Və bizim burada sanitar qovşağımız var. İstəyirəm sanitar qovşağından başlayayım, göstərim sizlərə. Böyük bir ölçüdə yuxarı mərtəbəyə aid olan sanitar qovşağı. Və keçirəm yataq otaqlarını göstərim. Bu evin ümumi otaq sayı 5-dir. 4 yataq otağı var, 1 qonaq otağı və hər bir mərtəbəsində sanitar qovşağı var. Hal-hazırda biz böyük ölçüdə olan yataq otağını görürük.
Yataq dəsti rahat şəkildə yerləşəcək. Tam şəkildə. Qapılar da bahalıdır. Keyfiyyətli qapılar qoyulub. Mələ bizim bu hissədə evin uşaq otağı. Yuxarı mərtəbəndə tam olaraq kombi xətti çəkilib hazırdır. Və keçirəm sonuncu yataq otağını göstərəcəm. Bu evin qiyməti 110 min manata deyilir. Sənədli evdir. Notarial qaydada alqı-satqı olacaq. Və bu da bizim sonuncu yataq otağıdır. Böyük yataq otağıdır. Bura yataq dəsti rahat şəkildə yerləşəcək və burada hərəkət üçün yəni xeyli böyükdə boş ərazisi qalacaq. 110 min manata deyilir qiyməti, endirim baxandan sonra mümkündür. Gördüyünüz bir qədər əvvəl marşrut qapıdan keçir, 142 nömrəli avtovağzaldan gəlir, yəni avtovağzal metrosunun yaxınlığından gəlir. Və bu da eyvanıdır, böyük eyvandır, öz həyətinə baxır. Baxdığınız üçün təşəkkür edirəm, qiymətdə bir daha təşəkkür edirəm, deyim ki, endirim olacaq, nağd satılır. Abunə olmağı da unutmayın Instagram və YouTube kanalımıza. Belə gözəl evlə satışa çıxanda ilk olaraq sizlər izləyəsiniz. Baxdığınız üçün də təşəkkür edirəm.